Salam, hər vaxtınız xeyir əziz tələbələr. Bugün 7 fevral 2021-ci il tarixdə Master nömrə 1 tədris mərkəzinin keçirdiyi ümumi sınav imtahanı 7 imtahanının ingilis dili üzrə izahlarına diqqət yetirəcəyik. Mən Master nömrə 1 tədris mərkəzinin ingilis dili müəlliməsi Mehtizadə Xədicə. Bugün sizlərlə ingilis dili fənni üzrə izahlara baxacağıq. Öncəliklə, təbii ki, listening suallarından başladığı üçün gəlin listeningin mətni ilə tanış olaq və siz də listeningdə hansı məqamlara toxunulub, onlara diqqət yetirin. When William worked in Santa Fe Springs, California, back in the 90s, he told me that he thought the building he worked at was haunted. It really is, said William. I have had more than a few incidents happen to me while I was working alone, late at night, he continued. William was working as a manager for a very busy chemical distribution company at the time. In order to keep up with his work, he sometimes had to work at night or go in on weekends to catch up with his paperwork. William was a sensible man. He was not the type of person that would fly off the handle in troubling situations. He was always very calm and composed. This is what made his story believable. I knew he wasn't the type to make things up. One night, William went to work after dark and thought nothing of it. His former manager had told him that he might hear some weird noises coming from the warehouse, but it was only the 55-gallon drums expanding and contracting. During the heat of the day, the drums would expand, and at night, when it cooled off, the drums would contract, sometimes making a sound. William was not worried. That night, he was sitting at his desk when he heard what sounded like someone knocking on the door leading to the warehouse. William dismissed it as a drum popping and ignored it. A few moments later, the sound was back, and this time it was louder. Since there was no one else in the building, he became a bit nervous, but continued working. Soon the noises got louder and louder. The final straw was when he heard someone walking above the ceiling to his office. This scared him quite a bit, but again he ignored it. Finally, it happened again, and this time William ran into the warehouse to look above his office, but no one was there. After that, William never worked at night again. Yəqin ki, mətnə qulaq astınız. Burada qısaca söhbət nədən gedir, ondan danışım. 1990-cı illərdə William adlı bir şəxs menecer vəzifəsində çalışılmış bu Easy Chemical Distribution Company, kimyəvi maddələr satan müəyyən bir şirkətdə çalışılmış. He sometimes had to work at night. Aha. Bəzi vaxtlarda məcbur olub axşam və yaxud da həftə sonları çalışmaq məcburiyyətində qalıb sənət sünət işləri ilə bağlı. In order to keep up with his work. İşi ilə uyğunlaşmaq üçün sənətlə bağlı olaraq axşamlar da qalmalı olub. William deyir, çox ağıllı biri idi və o başda gördüyünüz kimi demişdi ki, he thought the building he worked at was haunted. Yəni evlərdə iddia edirdi ki, mən bir binada çalışırdım və bu binada ruhlar var idi. William bunu iddia edirdi. O da çox ağıllı adam olduğu üçün bu hekayə adama inanılır gəlir. Baxın, this is what made his story believable. Çünki niyə? O sensible, yəni ağlı başında, dərakəli, sakit adamdır. Bir gecə William bu ambara gedir və müəyyən səslər eşidir. Fikirləşir ki, yəqin ki, 55 qalonluq balabanlar var burada. Həmin o onların səsidir. Balabanların səsidir. Onlar genişlənir, yığılır, bundan bağlıdır. Ona görə də çox narahat olmayıb. Lakin o gecə eşidib ki, kimsə qapını döyür. Yenə də fikir verməyib, ignore eləyib onu. Yəni, fikir verməyib. Daha sonra səs geri qayıdıb və hiss eləyib ki, səs get-gedə yüksəlir. Axırda nəhayət görüb ki, yəni o elə eşidib ki, ofisin tavanının üstündə kimsə yeriyir. Bu onu çox qorxudu. This scared him quite a bit, but again he ignored it. Yenə ignore eləyəndə, axır bu yenə baş verib, ikinci dəfə baş verib və bundan sonra gedib baxıb görüb ki, tavanda heç kəs yoxdur.
Bundan sonra da William axşamlar çalışmamağa başlayıb. Yəni, heç vaxt axşam daha çalışma yerinə, iş məkanına getməyib. Mətnimiz bundan ibarət idi. Gəlin test tapşırıqları ilə tanış olaq, görək ki, hansı cavabları qeyd etməliydik. 76-cı sualda. Choose the correct variant. Düzgün variantı seçin. Deyir, 1990-cı illərdə William'ın peşəsi nə idi? Təbii ki, orada yazmışdı ki, menedjer idi William'ın peşəsi. Davam edək. 77-ci sualda. Why did William work at night or on the weekends? Niyə görə axşamlar və həftə sonları çalışırdı? Orada qeyd olunmuşdu ki, keep up with his work, yəni B bəndi. Öz işi ilə ayaq uydurmaq üçün. A bəndi səhvdir, pul qazanmaq üçün yox, ekstra pul qazanmırdı. C bəndi səhvdir, onun bossu, yəni müdürü məcbur edirdi ki, sən çox işləməlisən. D bəndi də səhvdir, deyir ki, ancaq işi gecələr mövcud idi da, yəni. Those were the only shifts available. Xeyr, yəni, menedjer işi ancaq gecələr olmur təbii ki. He had to pay his debts. Məcbur idi borclarını ödəsin, əlaqəsi yoxdur. 78-ci suala baxın. Why is William's story about the haunted house believable? Niyə görə deyir, William'ın hekayəsi inanırdı hamı ona? Səbəb də odur ki, yenə deyirəm, ağlı başında bir adam idi, sakit idi. Bəli, cavab D bəndidir. Cümləni olduğu kimi yazıblar. He's usually calm and composed. 79-cu suala gəlin nəzər yetirək. When William first heard a knocking sound, he thought it was... Birinci dəfə işləndə, bayaq da dedim, elə bildi ki, o barabanların səsidir, popping səsidir, yəni müəyyən genişlənmə, istidən genişlənmə olur təbii ki, yığılmalar olur, onun səsi olduğunu düşünüb. Ona görə də cavabımız A bəndidir. Davam edək. 80-ci sual. What made William so scared that he would never work at night again? Nəyə görə o qorxdu və dedi ki, gecə işləməyəcəm? Axırıncı dəfə eşitdi ki, kimsə tavanın üstündə gəzir. Yəni, o bunu eşitdi, ondan sonra dedi ki, yox, mən burada işləyən deyiləm. Digərləri isə mənasızdır. 81-ci suala gəlin nəzər yetirək. Qapalı tipli test tapşırıqlarını artıq biz keçid alırıq. They have to visit Mary once a week. Onlar Mary ilə həftədə bir dəfə görüşür. Nə qədər sıxlıqla görüşür? Necə deyərik? Yəni, nə qədər tez-tez görüşür? Sual tam olaraq budur. Əgər burada təbii ki, bir çox cavablar var ki, siz bunları uyğunlaşdıra bilərsiniz beyninizdə. Məsələn, how well olmaz, necə görüşür? Burada amma zaman soruşur. Ona görə A bəndi səhvd. B bəndində nə vaxt? Nə vaxt olanda konkret bir vaxt olmalıdır ki, hə, bu vaxt. Məsələn, dünən, bugün, sabah, amma bu belə deyil. Burada müəyyən bir mütəmadilik var. Həftədə bir dəfə, bir vərdiş var. How long do, since when'di? Siz bilirsiniz ki, hər halda bunlar bitmiş zamanla işlənir. Bu da bitmiş zaman deyil. Have to, has to feilidir. Burada bitmiş zamanlıq yoxdur. Cavabımız Y bəndi təkcə qalır. Nə qədər tez-tez görüşür? Yəni, bu bir vərdişi tam xarakterizə eləyən sual əvəzliyidir. Nə qədər tez-tez onlar Mary'ni ziyarət edir? 82-ci sual. We knew that they in that city ever since they there. Gəlin baxaq 87-ci sualda. We knew that. Deməli, hansı olmalıdır? Gördüyünüz kimi bura keçmiş zamandır. Mürəkkəb cümlənin baş cümləsi keçmişdir. Bu sənə artıq bir işarədir ki, sən burada keçmişə uyğun zamanlardan istifadə eləməlisən. Biz bilirdik ki, nəyi? Since var. Since varsa, yəni əmin olun ki, bitmiş zaman var. Və since-dən sonra hansı zamanın gəldiyini yəqin ki, hər kəs bilir. Past simple zaman gəlməlidir. Ona görə C və Y arasında qala bilərsiniz. Haqlı olaraq fikirləşə bilərsiniz ki, bəs müəllimlərimiz bizə öyrədib ki, since-də uzlaşma pozulur, birinci tərəf indiki bitmiş olmalıdır. Siz tamamilə haqlısınız.
Əgər cümlənin bu tərəfi olmasaydı, we knew that olmasaydı, siz deyən idi. Lakin, yadda saxlayın, sizə artıq deyir ki, mən keçmişəm. Çünki baş cümlə keçmişdədir. O zaman sən də ona uyğun olan keçmiş bitmiş zamanı qoymalısan ki, cavabınız düz olsun. Biz bilirdik ki, nəyi? They had lived in that city ever since they moved there. Aydın oldu. Belə, cavabımız ona görə C-bəndə olur. Correct tense, past perfect zamanını seçirik bu səbəbdən. 83. She wants to know. O bilmək istəyir. Yenə, bu da mürəkkəb cümləyə aid olan bir dərsdir. Və xatırlayırsınızsa, biz demişdik ki, mürəkkəb cümlədə mübtəda və xəbər uzlaşması pozulmamalıdır. Buna uyğun olan yeganə cavab Y-bəndidir. Gəlin digər bəndlərdə baxaq. When they would send. Xeyr. Would keçmişə nəzərən gələcəkdir. When they will send olsaydı, siz düz deyərdiniz. Çünki bura indiki zamandır. Burası gələcək zamanda olmalıydı. How do they send? Artıq burada səhv göründü. Do qabağa keçməməliydi. If will he accept? Burada da səhv göründü. Will he accept? Yox. If he will olsaydı, okey, düzüydü. Mübtəda plus xəbər ardıcılığı. What time he has sent? What time'dı, when'dı, bunlar bitmiş zamanla olmur. Fikir verirsiniz, burada bitmiş zaman var. Has üstə gəl, participle to. 84-də, match the columns. Precious, precious dəyərlidir. Dəyərli, yəni qiymət cəhətdən yox. Sadəcə, sizə dəyərli olan bir şey. Ona görə də 1-ə C bəndi uyğundur. Wealthy, wealthy var dövlətli, pul cəhətdən. Very rich. Innovative, təbii ki, innovative də bildiyiniz kimi innovativ. Elə Azərbaycan dilində də var. Bu zaman hansı bəndi götürməliyik? 3-ə də Y bəndini götürməliyik. Cavab olur 1-C, 2-A, 3-Y, cavab olur B bəndi. Very funny. Very funny ola bilərdi a full of fun, məsələn. Yəni, əyləncə dolu olsaydı, burada belə bir söz olsaydı. Və yaxud da olsaydı amusable, belə bir şey. Olsaydı cavabı verifani götürərdiniz. Very confused, çaşbaş, yəni qarışıq. Məsələn, mess olsaydı very confused götürə bilərdiniz, dağınıq, çaşbaş. Belə. Choose the correct negative sentence. Düzgün negatif cümləni tapın. Gəlin baxaq, birinci sual, 85-də birinci sual. I have hardly found any article on this subject. Tamamilə doğrudur. Yəni, hardly olan cümlə inkar cümlədir və tam yerində olaraq enişdədirlər hardly ilə. We couldn't answer the second question to. Xeyr, səhvdir. To inkar cümlə ilə işlənməz. He never tries not to. İki dənə artıq inkar var. Olmaz. Not ilə never ikisi də inkardır. They hadn't to be there. Bir daha təkrar edirik ki, hadn't to deyə bir şey yoxdur. Haven't to, hasn't to. Bu modal fiil kimi have to, has to, had to. Bunlara not artırmaq olmaz. Do, does, did-dən istifadə etməlisiniz. 5 tamamilə düzdür onda. Neither you nor your brother is eager to continue his way. Bəli, tam düzdür. Yəni, baxın, neither nor işlənir tamamilə, okay. Bir də ikinci tərəfə uyğun olaraq xəbər də təkdə işlənib. Cavabımız olur 1 və 5. Cavab olur A bəndi. 86-cı sualda choose the correct variant. Düzgün variantı seçin. 86-da. Internet addiction can cause physical damage to the brain. Damage to, harm to, spoil to. Nəyəsə ziyan vermək. Burada bir istiqamət var. Ona görə də 1 A bəndinə uyğundur. Fikir verirsiniz, 1 A olduğunu tapandan sonra sən artıq avtomatik C bəndini götürürsən. Kiyə də baxaq, there is no need for expensive screen protectors when you can make your own for less than a dollar. Sənin deyir, bahalı ekran qoruyucularına ehtiyacın yoxdur. Sən 1 dollardan aşağı bir qiymətlə də onu özün düzəldə bilərsən. No need for. Ehtiyacın yoxdur. Nə üçün? Nəyə ehtiyacın yoxdur? Qeyd olunub. Need for. There has been a gradual decrease in unemployment. İşsizlikdə azalma müşahidə olundu. Okay, azalma vardı. O zaman in unemployment. Burada da inlə işlənməlidir.
87-ci sualda. Choose the correct prepositions. Is on the table. I have taken away. I have taken away. Birinci sud. A bəndinə baxaq. Anything olmaz bu hissədə. Çünki nə sualda, nə inkar. B bəndi də səhvdir, D də səhvdir. Any-nin törəmələri ilə cümlə başlamaz. Bunu bir dəfəlik yadda saxlayın. Qalırıq C, D, B, Y, D, M. Artıq iki variant arasına qalanda keçirik ki, leksika bizim köməyimizə gəlsin. Everything is on the table. I have taken nothing away. Bəli, hər şey buradadır. Mən heç nə götürməmişəm. Cavabında C bəndi. Y isə uyğun gəlmir. Nəsə stoldadır, mən hər şeyi götürmüşəm. Artıq absurddur. Seçim 8. Choose the correct variant. Make up one's mind. Make up one's mind təbii ki doğrudur. Çünki make-lə işlənən ifadələr. To make cavab D bəndidir. To make a shopping, to make shopping yox, to do shopping olmalıydı. To make one's best, to do one's best, əlindən gələni etmək. To make friends, dostlar qazanmaq ola bilər, düzdür. To make progress tamamilə doğrudur. To make homework yox, to do homework istifadə olunmalıydı. Gördüyünüz kimi bu test tapşırığında make-in, do-nun ən populyar olan birləşmələri öz əksini tapıb. Yəni kifayət qədər maraqlı və qəbulda da düşə bilən tipdə bir test tapşırığıdır. Choose the words opposite in the meaning. Opposite, yəni qarşı, əks mənalı. Profit, loss. Mənfəət, zərər. Privilege, disadvantage. Privilege, üstünlükdür. Disadvantage, adından da bilindiyi kimi dezavantaj. Türklərin də hətta belə bir sözü var. 1-2 düz olar. Success, strength, success, achievement. Bunlar sinonimdir. Uğur. Strength, might, güc, güc. Yəni, might həm main keçmiş zamanıdır, həm də ki güc deməkdir, qüvvət deməkdir. Ona görə də 1-2, bizdən də antonim istədiyi üçün 1-2-ni götürə bilərik. Make up a story. Ümumiyyətlə, story-ni qoyanda gərək elə bir başlıq qoyasan ki, ardını gətirə biləsin. Yəni, birinci ümumi xarakterli bir məlumat olmalıdır. Burada da yəqin ki, cavabımız birlə başlayar. Ernest Hemingway haqqında danışırsa. Ernest Hemingway, an American journalist, novelist and short story writer, was born in Illinois. Deyir, Ernest Hemingway, Amerikan jurnalisti, yazarı, qısa hekayə, yəni yazıcısı, yazıcısıdır və Illinois-də, üzr istəyirəm, doğulub. Yəqin ki, bu, Amerika Birləşmiş Ştatlarında olan bir yerdir. Şəhərin adıdır. Anadan olub. He entered World War first as a volunteer. Bir könüllü olaraq Birinci Dünya Müharibəsinə qatılır. Bir və daha sonra beş. After the World War, he served as a European correspondent. Dünya Müharibəsindən sonra Avropada müxbir kimi çalışır. Bəli. Dünya müharibəsindən sonra, bəli, Avropa müxbiri kimi çalışır. When the Civil War broke out in Spain in 1936, he actively supported the Republicans. Deyir ki, İspaniyada 1936-cı ildə vətəndaşlıq müharibəsi başlayanda broke out, türklərdə bir söz var, patlaq vermək, yəni belə deyək də, başlamaq, alovlanmaq. O, təbii ki, respublikaçıları dəstəklədi. 3. He received the Nobel Prize for Literature in 1954. 1954-cü ildə Nobel mükafatı aldı ədəbiyyat sahəsi üzrə. Cavabımız olacaq 1, 5, 4, 3, 2, A bəndi. Davam edək. Mətni oxuyun və sualları cavablandırın. Aha, mətnimiz o qədər də uzun deyil. Oxuya bilərik. Yəqin ki, siz bunu oxumusunuz. Mən sadəcə tərcümə edeyim. Are you interested in why elderly people? Okay. Deyir ki, Yaponiyada yaşlılar cavanlardan, yəni əksər regionlardan daha çoxdur. There are many secrets. Onların, deyir, bir sıra sirləri var.
niyə görə uzun yaşayırlar. In Japan, the elderly are generally treated with the utmost respect. Aha. Deyir, Japonya'da yaşlılara tamamilə bir nə var? Hürmet var. Many Japanese families have several generations living under one roof. That's why they don't feel lonely and depressed. Japon ailelerinde herkes bir damın altında yaşıyor. Ona göre de o yaşlılar tek kalmır, sıkılmır, depresyede olmur. This factor is believed to be one of the main reasons that elderly in Japan live longer than any other population. Diğer halklara nispeten, ona göre, yani diğer insanlara nispeten ona göre oradaki Japonlar daha uzun yaşıyor. Bu faktör var. There are more elderly citizens than young people in Japan. Deyir, Japonya'da yaşlı vətəndaşlar, cavan vətəndaşlara nisbətən daha çoxdur. In fact, the population is comprised of more people over the age 65 than any other age group. Okay. Daha çox, yəni 65 plus daha çox adam var digər yaş qruplarına nisbətən. Bu faktdır ki, 65 plus olan adamlar daha çoxdur. Müqayisədə. The reason for the high population of senior citizens in Japan is that many Japanese live to be well over 100 years old. High population senior citizens in Japan is that many deyir, Japonlar 100 ilə yaxın, 100 ildən çox hətta well over yaşaya bilirlər. Sonra, the Japanese also believe in working as long as they can. Japonlar bacardıkları kadar çok çalışırlar. Many work until they are in their 80s and some even work until they reach 90 and beyond. Deyir, onlar 80 yaşında da, hətta 90 yaşına çatanda da işləyirlər. A strong work ethic and a busy social life can be attributed to their long lifetime. Onların güclü iş etikasıdır, yəni sosial həyatları onları yaşamaq üçün belə deyək də stimul verir də onlara belə deyək. Yəni belə səciyyələnir həyatları. Remaining active has been proved to be a positive factor for the elderly. Yaşlılar üçün okay, aktiv qalmaq daha pozitiv faktordur. Bu isbat olunub, sübut olunub. Those who are elderly in Japan try to make the most of their daily life and fill their days with enriching activities. Yaşlılar gündəlik həyatında daha maraqlı etməyə çalışırlar, onları müəyyən aktivitələrlə zənginləşdirməyə çalışırlar. Gəlir suallara. Which of the following best expresses the essential information in the highlighted sentence? Highlighted yəni qaralanmış. Gəlir baxaq görə nəyə qaralayıblar. Yəqin ki, bu cümlədən deyir. There are more elderly citizens than young people in Japan. In fact, the population is comprehensive. Gəlin, baxaq, görək. Deyir, bunun deyir, ən yaxşı ifadə edən informasiya hansıdır? The number of elderly Japanese exceeds the number of the young. Deyir ki, Japonya'da yaşlıların sayı cavanları üstələyir. Yaşlıların sayı cavanları üstələyir, yox. Burada baxın cümlədə, bax başda da baxın. Deyir ki, yaşlılar daha uzun yaşayır, cavanlar. Yəni ya çox cavan ölür bəziləri ya da yaşlısı çox yaşlanır. Bu mənada. In fact, the population, bax hətta fikir verin. The reason for the high population of senior citizens. Yəni artım var təbii ki, üstələmirlər. Sadəcə olanlar çox yaşayır, 100 yaşa qədər yaşayır. Başa düşdünüz, nə demək istəyirik? Ona görə burada A bəndi düzgün cavab deyil. The number of the elderly Japanese exceeds the number of the young. Xeyr. Yəni, düzdür, qocalma gedir, demografik qocalma gedir, yaşlarının sayı normadan artıqdır. Amma üstəlir deyə bir cümlə yoxdur. Sadəcə uzun yaşayır deyə bir şey var. Və ümumiyyətlə, bütün o şeydə, əhalinin əksəriyyətini yaşlılar təşkil edir. Belə bir cümlə var, amma üstəliyir mənasını vermir. Sırf bir cümləyə baxırsınız və o cümlə nə mənaya gəlir? Ona baxmaq lazımdır. Young citizens of Japan make up the greater part of its population. Xeyr.
Yəni, əhalinin əksəriyyətini cavanlar təşkil eləmir. Əhalinin əksəriyyətini the main population of Japan consists of elderly citizens. Bəli, cavab C bəndidir. Çünki burada baxın yazılıb ki, there are more elderly citizens than young people in Japan. Ümumiyyətlə, bütün yəni əhalinin əksər hissəsini yaşlılar təşkil eləyir. 65 plus yaşlar burada da qeyd olunub. The number of the elderly young citizens yox, bərabərdir deyil. Yəni D bəndi səhvdir. The number of the young is greater than elderly citizens in Japan. Deyir ki, cavanların sayı yaşlıların sayından daha böyükdür. Xeyr. Deməli, ona görə də C bəndini burada götürürük. Yenə deyirəm, bu biraz sizdə çaşdırıcı ola bilər. A ilə C arasında qala bilərsiniz. Amma belə deyim. Burada baxın, xüsusilə qeyd olunub ki, fakt budur ki, 65 plusdakı 65 plus insanlar müqayisə olunur digər yaş qrupları ilə və belə qərara gəlinir ki, onların the reason for the high population of seniors in Japan is that many Japanese live to 100 yaşına qədər onların yaşamağıdır. Belə. In the passage, each of the following is mentioned except. Okay. Burada deyir, bütün o məlumatlardan danışılıb hansından başqa. A secret of the Japanese longevity is in their activeness. Bəli, düzdür. Onların aktivliyi haqqında danışılıb ki, onların ömrünü uzadır. Senior citizens often live together with the younger members of the family. Bəli, senior, yəni senior daha çox yaşlı bəli deməkdir. Yaşlı deyir şəxslər daha çox o cavanlarla yaşayır. There is a voluntary program for the elderly which promotes their social activity. Bu könüllü proqram haqqında heç nə yoxdur. Yəqin ki cavab C bəndidir. Yəni bu məlumat yoxdur. Working until they reach 80 or 90 makes the elderly remain active. Düzdür. The elderly comprise the main part of the whole population. Bəli, əksər hissəsini təşkil edir. Cavabımız onda C bəndidir. 93. According to the passage, one of the benefits of living under one roof is that... Nədir deyir benefiti bir damın altında yaşamağa? Təbii ki, onları uzun ömürlüyünün səbəbidir. Leads to longevity of elderly Japanese. Burada causes loneliness and depression olmaz. Yəni, xəstəliklərə səbəb olur. Səhvdir. Diminishes the number of elderly citizens. Aha, azaldır deyir yaşlıların sayını. Xeyr, əslində çoxaldır. Shortens the life. Xeyr, ömrü qısaltmır. Enables the elderly to remain active. Deyir, icazə vermir ki, yaşlılar aktiv qalsın. Xeyr, yaxşı bir şeydir. Leads to longevity. Yəni, uzun ömürlüyə səbəb olur. The highlighted word they refers to. They deyir burada nədir? Hansı mənaya verir? Gəlin baxaq. Many Japanese families have several generation living under one roof. That's why they don't feel lonely and depressed. Onlar deyir özünü tək və depresiv hesab eləmirlər. Söhbət onsuz da burada göründüyü kimi nədən gedir? Yaşlılardan gedir. Ona görə də biz D bəndini götürməliyik. Yaşlılardan gedir. Yəni yaşlılar özünü pis hiss eləmir. 95-ci sual. Which of the following can be inferred about the Japanese? Nə nəticə çıxardarıq? Elderly citizens try to take an active part in social life. Bəli, sosial həyatda aktiv qalmağa çalışırlar. Düzdür. Living under one roof promotes frustration and stress. Həm məyusluğa, həm stresə səbəb olur. Bir damın altında yaşamaq səhvdir. Elderly people often suffer from loneliness and depression. Loneliness, yəni yalnızlıqdan, depresiyadan əziyyət çəkir. Xeyr. The elderly in Japan are surrounded with great esteem. With great esteem, yəni deyir Yaponiyadakı yaşlılar esteem hörmətdir. Yəni hörmətlə əhatə olunublar, rəğbətlə, düzdür. Elderly Japanese lead an active way of life until 90, 90 yaşına qədər aktiv rol oynayırlar yaşlı Yaponlar.
Cevap olur 1, 4, 5. 96. cümlede I had solved the question the teacher gave. Okay. The teacher gave some more tests to do. Deyir ki, mən təzəcə sualları, məsələn, nə olsun nə zəng qoyanda, mən təzəcə sualları çözmüşdüm ki, the teacher gave some more tests to do. Müəllim mənə daha da çox, yəni əlavə olaraq testlər verməyə başladı. Testlər verdi ki, işləyim. Nə olsun nə zəng, təzəcə bir işi qurtarmamsan, nə olsun nə? O birisini, müəllim o birisini eləyib. Bir də scarcely when. Scarcely when. Hələ bitirməmişdim mən sualları çözməyi. Müəllim əlavə testlər də verdi. Bunu tərcümədən çox qrammatika ilə tapa bilərdiniz ki, biz demişdik ki, no sooner than, scarcely when, barely when, bir də hardly when. Bu ifadələrlə birinci tərəf past perfect-dədir. Gördüyünüz kimi, ikinci tərəf past simple-dadır. Past simple-dadır. Fikir verirsiniz, qeyb yazılıb. Bu qrammatika qaydası ilə cavabın 1-2 olduğunu çox rahatlıqla 10 saniyənin içərisində hətta tapa bilərdiniz. Make up a dialogue. Gəlin, baxaq. Birinci nə ilə başlayacaq? Təbii ki, 2 ilə başlayarıq. Çünki burada hər birində bir reaksiya var. 1-də də, 3-də də, 4-də də, 5-də də. Biz reaksiya vermək üçün gərək dialogu başlayaq. 2 ilə başlamalıyıq. My job is so stressful, Karen. I'd better have a vacation, but I have a lot of things to do. Mənim deyir, I'd better have a vacation. Aha, mənim etməli olduğum çoxlu iş var. Mənim işim deyir, çox streslidir. O da deyir, certainly you need to make a change. Sən dəyişikliyi edə bilərsən. You are going to get sick. Xəstələnməyə doğru gedirsən. You also have to take care of yourself. Biraz özünün də qayğısına qalmalısan. İndi bu da cavab verir ki, aha, biraz özünün də qayğısına qalmalısan. Daha sonra hansı cavabı verir? Why not? I think you should ask the boss for taking a break next week. Niyə də yox? Sən deyir ki, davam olaraq. Mən düşünürəm ki, sən müdürdən gələcək həftə üçün biraz fasilə götürə bilərsən, yəni bir həftəlik. O da bununla razılaşır. You are right. Is it possible to take some time off right now? Deyir, indi görəsən götürə bilərəm. O deyir, all right. I will postpone my urgent things till I feel better. Deməli, deyir ki, doğrudur, Armen. I will postpone my urgent things till I feel better. Ən bir vacib işlərimi təxirə salacağım, özümü yaxşı hiss edənə qədər. Yəni, bu özünü pis hiss eləyib, ehtiyacı var vacation-a, yəni istirahətə ehtiyacı var. Onlar da ki, təbii ki, öz qeydinə qalmalıdır. Buna görə də vacib işlərini təxirə salaraq yaxşı olduğu günü gözləyəcək. Ona görə cavabımız olacaq 2, 4, 5, 1, 3. Which sentences cannot be used in the passive voice? Hansı sentence, yəni hansı cümlələr passive voice-da olmur? Birinci, when I came, my friends had already repaired them my car. Repair, təmir etməkdir. Nəyi? Əgər fail təsiri faildirsə, və özündən sonra da gördüyünüz kimi tamamlıq gəlib də, car. Bu sənə deyir ki, mən yəni passive voice-a çevrilə bilərəm. Çünki bildiyiniz kimi təsiri faillər iştirak edirsə və özündən sonra tamamlıq gəlirsə, tamamlığı mübtədə yerinə qoymaq olur. İki də, what has happened? Nə baş verdi? Why is Raqif crying? Niyə görə Vaqif ağlayır? Baş vermək. Nəyi sualına cavab vermir? Özündən sonra tamamlıq yoxdur. Ağlamaq. Nəyi sualına cavab vermir? Özündən sonra tamamlıq yoxdur. Bu avtomatik passive voice-a çevrilə bilməyəcək. Bizə çevrilə bilməyənlər lazımdır. Ona görə iki düzdür. Bizə lazımdır ki, cannot be used. I think we must forbid Parviz to write meaningless questions. Mən düşünürəm ki, biz Pərvizə qadağan etməliydik mənasız sualları yazmağı, yəni belə deyək. Burada
qadağan etmək nəyi? Burada var ki, mənasız sualları yazmaq. Yəni, nəyi sualına cavab verir, tamamlıq da gəlib. Okey, bu sənə deyir ki, mən passive voice-a çevrilə bilirəm. Such things take place here occasionally. Belə şeylər, yəni, nadir hallarda, belə deyək, baş verir. Such things take place here occasionally. Baş vermək nəyi sualına cavab vermir, özündən sonra tamamlığı yoxdur, ona görə də passive voice-a çevrilə bilmir. Cavabımız olacaq 2-4. Choose the correct variants. Gəlin, baxaq 99-cu sualı. Such a lot of deers. Deer cəmlənə bilməyən isimdir. Maral həmişə cəmdədir. Yəni, təki də cəmi də eynidir də. Yəni, deer, deer desən maral təkdədir, deer desən cəmdədir. Ona görə bir səhvdir. So, tasty rolls. Baxın, isim gəlib. Rolls. Biz demişdik ki, belə cümlələrdə saç olmalıdır. Saç, belə ifadələrdə saç olmalıdır. Saç tasty rolls. Saç üstəgəl sifətli isim. Ona görə iki səhvdir. Üçdə, such a little cottage. Tamamilə doğrudur. Elə balaca cottage. Cottage, salən isim olduğu üçün, little-nən işləməndə little balaca mənasını verir. Burada da balaca mənasını verdiyi üçün saçla işlədə bilərik. So stupid mistakes. Yenə isim gəlib. Sifətli isim saçla işlənir ancaq. Such a badly written article. Pis yazılmış məqalə. Düzdür. Hansı məqalə? Pis yazılmış. Sifət plus isim saçla işlənir. Burada da article-ı var. Badly written participle to-dur. Yəni yazılmış, pis yazılmış article. Such clever students. Tamamilə düzdür. Such clever students. Saçdan sonra cəm isim gəlib. Yəni isim gəlib. İsim gəlib. Sifətli isim. Ona görə də cavabımız olur nə? 3, 5 və 6. Yüzdə, what should one follow during pandemic? Bizdir pandemiyada hər kəs nə etməlidir? Wear a mask, protect those who are around you. Maska taxmalı və ətrafındakıları qorumalıdır. Of course, bu təbii ki düzdür. Not avoid the use of shared objects. Ortaq istifadə olunan əşyaları, ortaq istifadə olan əşyalardan qaçmamalıdır. Xeyr, qaçmalıdır. Yəni, birinin toxunduğu şeyə sən əlvi vurmamağa çalışmalısan. Burada deyir, qaçmamalıdır, amma qaçmalıdır. İki səhvdir. Don't have visitors in the house. Deyir ki, ziyarətçi qəbul eləməyin evə. Düzdür, yəni pandemiyada hər öz evində otursa yaxşıdır. Stay in a separate, non-ventilated room. Ayrı-ayrı oturun, non-ventilated, yəni ventilasiyası olmayan evdə. Ventilasiyası olmayan otaqda oturmaq olmaz, hava dövran eləmir. Hava dövr etməyəndə isə təbii ki, oradakı mikroblar, viruslar hamısı bir yerə yığılır. Bu da çox böyük bir problemdir. Havalandırmaq lazımdır otaqları. Stay local, be responsible. Evdə qal, məsuliyyətli ol, təbii ki. Keep hands clean and cover coughs and sneezes. Düzdür, əllərini deyir, təmiz saxla. Cover coughs and sneezes. Öskürəndə, askıranda cover elə, yəni bağla ağzını. Cavab olacaq 1, 3, 5, 6. Belə, əziz tələbələr, bugünkü sınağın da sonuna gəldik. Sizə bütün sınaqlarda ələxsus 21 gün sonra olacaq. Qəbul imtihanında uğurlar arzu edirəm. Sağ olun.